Nəqliyyat Nazirliyinin və Azərbaycan Arxivarlar Assosiasiyasının birgə təşkilatçılığı ilə oktyobrun 20-dən etibarən Nəmanov rayonu Fətali Xan Xoyski küçəsi Beş ünvanında Gənclik metro stansiyasının yaxınlığında arıcılıq məhsullarının 21-ci Respublika sərgi-satış yarmarkası fəaliyyətə başlayacaq. Yarmarkaya hazırlıq işləri artıq yekunlaşıb və qeydiyyatı təsdiqlənmiş arıcıların bal və digər arıcılıq məhsullarının aqrar tədarük və təchizat açıq səyyamlı cəmiyyətinin anbarından sərgi-satış yarmarkasının keçiriləcəyi ünvanə daşınması prosesi başa çatıb. Anbara təhvil verilən balın və digər arıcılıq məhsullarının ümumi həcmi 120 tona yaxındır. Yarmar qonaqçılığı tam şəkildə karantin normalarına riayət olunmaqla həyata keçiriləcək. Bu səbəbdən yarmar qamza yalnız COVID-19 pasportu olan və ya immun sertifikatı olan arzılar dəvət olunublar və həmin arzılar yarmar qonaqçılığını təsdiqləyən əsas amillərdən biri onların COVID-19 pasportu və ya immun sertifikatının olmasıdır. Eyni zamanda Övrədə nəfəs könülləri yarmar qonaqçılığının gedişi zamanı karantin normalarına riayət olunmasından nəzarəti həyata keçirəcəklər. Yarmaq ərazisinin zonlara və sektorlara bölünməsi, həmçinin arıçıların yer bölgüsü düşəltmə vasitəsi ilə müəyyən edilib. Bir arıçı yarmaqda maksimum 400 kq bal və maksimum 30 ədəd arışanı satışa çıxara biləcək.